Düşmənin 3 səngərini, 3 postunu və müşahidə kamerasını tank ilə məhv edən Qazi Təbriz İlhamoğlu Əsgərov. Sentyabrın 27-sindən əks həmlə əməliyyatı zamanı Təbriz də düşməni məhv etmək üçün irəli atılıb və onları məhv edib. Füzran Seyid Əhmədi kənd istiqamətində hücuma keçmişik. Mən öz tankımla düşmənin 3 səngərini, sonra isə 3 postunu məhv etdikdən sonra onların müşahidə kamerasını məhv etdim. Müşahidə kamerasını məhv etdikdən sonra mən hiss elədim ki, sanki onları böyük bir sarsıcı zərbə vurdum. Bu döyüş vaxtından əvvəl mən 3 ildə xidmət edirəm. 3 il ərzində mən döyüş bölgəsində xidmət edirəm. Mən bu döyüşdə çox şey qazandım. Komandirlərin göstərişlərini vaxtı-vaxtında yerinə yetirdiyim üçün mən bu döyüşdə zəfər qazandım. Cənab Prezident İlham Əliyev sağ olsun, onun çox səy oldu, onun çox bizə köməkli oldu. Onun verdiyi qərarlar, onun bizə göstərdiyi hərbiyyə tövsiyələr bizə çox köməkli elədi. Ali Baş Komandan həqiqətən də düzgün qərarları, düzgün fikirləri bizə güc verirdi. Onun çıxışları bizə qüvvət verdi. Təbrizin valideynləri onunla fəxr etdiklərini bildirib, torpaqlarımızın azad edilməsində əməyi olan hər kəsə minnətdarlıq ediblər. Onunla bugünkü gündə fəxr edirəm. Onunla döyüşən oğlanlarla, hansı ki vətən uğrunda 2-ci Qarabağ müharibəsində şücaət göstərən oğlanlarla fəxr edirəm. Şəhidlərimizin də qarşısında baş əyirik hamılıqca. Allah onlara rəhmət eləsin. Bəli, mənim oğlum 26-sı günü müharibə başlamamışdan demək olar ki, qabaq mənə əlaqə saxladı. Ancaq o mənə bildirmirdi ki, nə vaxt nədir. Çünki bu aydın məsələdir ki, bu sirdir, hərbi sirdir, onu demək olmaz, heç kimə yaymaq olmaz. Mən başa düşürəm onu. Lakin mən bilirdim ki, nə vaxtsa müharibə olacaq. 27-ci günü səhər tezdən oğlum mənə zəng elədi ki, səhər saat 8-ə işləmiş, 15 dəqiqə zəng elədi ki, ata biz gedirik, gedəsi yerimiz var, səfərimiz var. Mən ola bilsin ki, səninlə əlaqə saxlamayacağım, ancaq ki, nə vaxt imkan olsa əlaqə saxlayacağım. Haradasa saat 4 radələri idi. Mənə zəng gəldi ki, atam, bəs mən yaralandım, məni alçaqlar vurdular, ermənilər vurdular, mən yaralandım, ancaq qorxmayın. Heç bir şey yoxdur, hər şey yaxşıdır, sağ olsun ordumuz, hər şey əladır, yaşasın Ali Baş Komandan. Biz onlarla fəxri, onun uğrunda, vətənimiz uğrunda, öz Azərbaycanımız uğrunda fərəhlə döyüşə gedirik, burada heç kim də heç nədən qorxmur. Prezidentimizin sayəsində, onun göstərişi sayəsində həm ordumuz, həm həkimlərimiz hamısı səfərbər olmuşdu. Bugün oğlumla qürur duyuram, onunla fəxr edirəm. Əsas şəhidlərimizin analarının qarşısında baş əyirəm. Qazilərimizə can sağlığı versin, Allah onlara şəfa versinlər ki, onların çox əziyyətləri oldu. Amin Əsgərov qardaşı ilə qürur duyduğunu deyib. Qardaşım gedib orada döyüşüb, yaralanıb. Əziyyət çəkib, amma yenə də biz qələbə çalmışıq. Allah bütün qazilərimizə şəfa versin. İnşallah onlar tez sağalar. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.